Əziz dinləyicilər, sizi Muğam Radio Jurnalının ilk nömrəsini dinləməyə dəvət edirik. Çağırgah dəstgahı. Qəlbi vulkan tək coşan, üsyandır üsyan çağırgah. Açmış hər zəngüləsindən fikrə meydan çağırgah. Şahə qalxan dalğalardır bir müxalif güşəsi, Dəryalar ləngərlədən tufandı tufan çağırga. Qəhrəmanı ruhuna, yalnız şərq musiqisinə xas olan intonasiya çalarlarına görə digərlərindən fərqlənir. Onu heç zaman, heç bir muğam ilə qarışdırmaq mümkün deyil. Əgər digər muğamlar, məsələn, rast, şur, seygah, asanlıqla bir-biri ilə uyuşursa, çağırgahdan digər muğama keçmək o qədər də asan deyil. Onun səs düzümü tək bir seygahınki ilə düz gəlir. Çağırgahdan başqa mərd, qəhrəmanı xarakter daşıyan daha bir muğamımız var. Rast muğamı. Onları müqayisə etmək üçün Üzeyir Hacıbəyovun rast və çağırgah haqqında fikirlərini xatırlayaq. Rast vaqiyən rastlığa, düzlüyə və ürvi cənablığa meyl etdirən qiymətli bir dəstgahdır. Zənn edirəm ki, rast hissiyata deyil, əqlə qida verən bir musiqidir. Çağırgah dəstgahı əsl teatr səhnəsi üçün yaranmışdır. Əsərim olan Şah Abbas operasının ikinci pərdəsinin axırında rəiyyətə zülm, çağırgah ilə təhdid edilməsi münasib gəlir, lazım olan təsir əldə edilir. Deməli, əgər rast əqlin, zəkanın təntənəsi, vaqit mərdliyidirsə, çağırgah Koroğlu badət qəhrəmanlığıdır. Çağırgah sözünün mənası.
mənası dörd dayanacaq deməkdir. Birinci dayanacaq mayə dəstəniyar, ikinci dayanacaq çargahın birinci kulminasiyası hisar, üçüncü dayanacaq müxalif və nəhayət dördüncü inkişafın yüksək mərhələsi mənsuriyyədir. Bütöv tam şəkli dəstgah formasıdır. Dəstgah formasında əvvəl dəramət çalınır. Sonra tarzən bərdaşt eləyir və gəlib mayədə ayaq verir. Sonra xanəndə bir-birinin ardınca muğamın şöbələrini oxuyur. Arada təsniflər, rənglər ifa olunur. Dəramət, rəng və təsnif haqda onların dəstgah formasındakı mövqeyi barədə musiqi folklorunun verilişlərində məlumat vermişik. Dəramət, dəstgahın əvvəlində işlənən və muğam şöbələrinin bir neçəsi ilə səsləşən rəngdir. Əvvəllər ona piş dəramət deyiblər, yəni çıxış önü, çıxış əvvəli. Bərdaş xanəndəyə müşayiət edən tarzənin ilk gəzişməsidir. Bərdaş sözünün mənası götürülmək, başlamaq deməkdir. Şahə qalxan ağ dalğalar köpük köpük, uca uca, böyük böyük, qayalara gəh çırpılır, gəh çəkilir axın axın, təlatümlər, həyəcanlar dərdaşlıdır, ön sözüdür çargahın. Canım nə qədər var, mənə canan sən olarsan, canım da əziz olsa bir insan, sən olarsan. Sən indiyədək qəlbim üçün qəlb idin, ey yar, bundan sonra da canım üçün can sən olarsan. Hər yarə məgər olsa, onun mərhəmi sənsən. Hər dərdim olarsa, ona dərman sən olarsan. Könlüm necə istərsə elə, ver mənə fərman, ömrüm nə qədər var, mənə soltan sən olarsan. Eyləsə məgər şərhini iman ilə küfrün, baş hərf ilə sərlövhəyi divan sən olarsan. Bundan belə aldatma məni küfr ilə, dillə, xaqaniyə həm küfr, həm iman sən olarsan. Dedi dövə, dedi dövə, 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 dövə.
Canım ne kadar var mene canan sen olarsan, candan da aziz olsa bir insan sen olursan. Senin diye deh kalbim için kalbidin ey yar, bundan sonra da canım için can sen olarsan. Her yâreme yer olsa, her yâreme yer olsa, onun melhemi sensen. Her derdim olarsa, ona derman sen olarsan. Könlüm nece isterse ele bir mene ferman, ömrüm ne kadar var mene sultan, al sen olan. Gönlüm nece isterse ile vermene ferman, ömrüm ne kadar var mene sultan sen olarsan. İlersem eğer şerhini iman ile küfrün, baş harf ile ser lüfeyi divan sen olarsan. Bundan bile ey aldatma meni, küfr ile dinle, Hagani'ye hem küfr hem iman sen olarsan. Hagan nedir, Hagan'ı nedir, gelsen eğer ey gözü şehla, elbette ki Hagani'ye Hagan sen olarsan. Yaram alaman, yarım ayam alaman, hem gel canım, hey amma
dəstəmiyar aman çəkər. Don tiksən ağı bizdən, belinin bağı bizdən, qoymayın yad elini almağa bağı bizdən. Dəstəmiyar bütün şöbələrdən yanıqlıdır. Onun mənası bir dəstə, bir bağlama nigar, inci, ləl, cəvahirətdir. Gəlib bir təngə ey zalim, sitəmlə qanıran könlüm, həmişə bağ vəslində gülüb xəndan olan könlüm. Düşüb məcnun kimi səhraya bir leyli fərağında, bütün aşıqlar içrə mənbəyi ürfan olan könlüm. Nə oldu bilmədim düşdü cüda gülzar küyündən, həmişə xan vəslin bəzminə mehman olan könlüm. Kimə bilməm gedib izhar qılsın möhnəti eşqin, dönübdür qanı hicrində qəmi pünhan olan könlüm. Nə çarə eyləsin, bilməm, xilas etsin özün qəmdən, əsiri möhnəti pabəstəyi hicran olan könlüm. Olurmu bir zaman xürrəm yetişsə bəsli cananə, qəmi hicrinlə əfqanlar çəkib giryan olan könlüm. Mənəm Fərhadı əsrin, sevdiyim vahid gözəllərdir. Odur kim lalə dağın göstərir viran olan könlüm. Səhraya bilir fərağında, bütün aşıqlar içində mən dərfan olan könlüm. Ay nə oldu, ay nə oldu bilmədim düşdü cürda cürda köyündən, həmişə xan rəsim bəzminə mehman olan könlüm. Kimə bir məhəbəl, kimə bilməm gedir sarqılsın məhnət yeşkin, görübdür qada hicrində qalıbın hal olan kəllim. Nə çadə yeyləsin, bilməm xilas etsin özüm qəmdən, əsiri məhnəti pabəstəyi hicran olan könlüm. Ay canım, ay canım, aman. Gözəlim gözlərinin söhbəti hər yanda, thank you.
Allah'ın hisarında, ya bellinin qabağına hasar çeken qalalarda kürelere od qalandı, ocaq yandı, demir biçti çekic atta, zindan üstte, hamur kimi kündelendi, cilalandı. Hisar şöbəsi avazına görə maliyyə yaxındır. Bir növ onun daha yüksək mərhələdə təkrarıdır. Bu şöbəni hasar, həssar, hesad adlandırırlar. Mənə itibarilə hisar, qala divarları şəhərin ətrafına çəkilmiş baş hasardır. Hətta belə nəql edirlər ki, güya o zamanlar aşiqlər öz məşuqələrinə ürəklərinin sözlərini hündür qala divarı üstündən avaz ilə deyərlərmiş. Çünki bu can ses bütün evlərə yaxşı gelib çatarmış. Mən ki candan keçirəm sevgili cananım üçün, o mənim dostumu düşmən törədir canım üçün. Sevirəm yüz desəm ol şuxa, inanmır sözümə, daha yox taqətim and içməyə vicdanım üçün. Özgə bir ovçunun ahusuna zövqim yoxdur, yalnız avarayam öz sevgili ceyranım için. Her sevimli gülün öz aşığı, öz bülbülü var. Ben de bir bülbülem öz gönçeyi xəndanım için. Bir yakın gelmedi bilmem, nece hatıricam olun. Çok kendimden atmışam ol zülfü perişanım için. Ərənlərin nərəsinə yer titrədi, göy gürladı, uca dağlar dua verib, ərənləri uğurladı. Müxalif sözünün mənası əkslik, ziddiyyət deməkdir. Xalq musiqisi həvəskarları, yəqin ki, Zabun müqamında da müxalif şöbəsinin ifa olunduğunu bilirlər. Bu iki müxalif arasında oxşarlıq var. Bir növ eyni havacat hər müqamda onun rənginə boyanıb. Məsələn, Zabun müğamında müxalif şöbəsi bu cür. Çargahda isə belə çalınır. Öylə bədhaləm ki, əhvalım görəndə şad olur, hər kimin kim dövrü cövründən dili nasadı var. Gəzmə ey könlüm quşu qafil fəzayı eşqidə, kim bu səhranın güzərgəhlərdə çox səyyadı var. Öylə bədhaləm ki,
Çargahı vokal instrumental dəstgah forması ilə yanaşı, məlum olduğu kimi instrumental ifası da mövcuddur. Bu da sazəndə sənətinin inkişafı nəticəsində sonralar yaranıb. Instrumental, yəni ayrı-ayrı musiqi alətlərində çalınan muğamlarda dəramət, rəng və təsniflərin ifasına ehtiyac qalmır. Bərdaşt isə giriş əhəmiyyətini daşıyır. İnstrumental ifada bali kəbutər yuşası mütləq çalınır. Bal, qanat, kəbutər isə göyərçin deməkdir. İfa zamanı sanki uçuşa hazırlaşan göyərçinin qanatlarını yeniləməsi təsvir olunur. Gəlin indi də Respublikanın əməkdar artisti Tarzan Əhsən Dadaşovun ifasında çargah muğamını dinləyək.
Muğam Radyo Jurnalının ilk nömrəsini dinlədiniz. Verilişdə sənətşünaslıq namizədi Latif Kərimovun musiqi sənəti terminlərinin izahı lüğətindən, şair Bəxtiyar Vahabzadənin Muğam poemasından, Hədilə Füzulinin, Xaqaninin, Vahidin qəzəlləri, Xanəndələrdən Zeynəb Xanlarovanın, Əbülfət Əliyevin, Əlibaba Məmmədovun, İslam Rızayevin, Arif Babayevin, Yakup Mehmetov'un link yazılarından istifade edilmiştir. Şimdi de sizi Muğam Radyo Jurnalına hazırlayanlarla tanış edirik. Mətnin müəllifi Elxan Babayev, verilişin rejissoru İsmail Xudaverdiyev, səs operatoru Elmirə Dostəliyevadır. Aparıcılar Züleyfa Hacıyeva və Ramiz Mustafayev. Şeirləri oxudular Respublika Əməkdar Artistləri Sultan Nəcəfov və Aydın Qaradağlı.